Ki bayaq ağıllı fikir söylədi kızım. Deyir ki, öz figurlarını gözləmək üçün uşağa süt vermirlər. Bu cinayətkar anadır. Bu ana cinayətkardır. O ana egoist anadır. O ana heç dünyaya evlat gətir. O çıxacaq qarşısına. O evlat onun heç evlat olmayacaq. Ona evlat, yaxşı evlat olmayacaq. O çıxacaq onun qarşısına. O günah işlədi. İkinci qidaya keçəndə o sualımı bir də təkrarlayım. Süddən ki ayrılıb ikinci qidaya keçir uşaq, onda ilk dəfə ana uşağa nə verə bilər ki, uşaq necə deyim, yad bir yeməklə tanış olur. Onda nə ilə başlamaq olar? Çox vaxt valideynlər piçeniya verirlər, əzib piçeniyanı verirlər, ya banan verirlər. Banan, mən sizin kitablarınızda oxumuşam ki, yəni tövsiyə eləmirsiniz. Çünki başqa ölkələrdən gəlir, ola bilər ki, ona qatqılar çox olur. Və ən gec həzm olunan meyvədir. Hı-hı. Bir saata həzm olunur. Amma alma və yaxud da başqa meyvələri tövsiyə edirsiniz. Amma ilk başqa yeməklə tanış olacaq uşağa nə tövsiyə edirsiniz? Əvvəla uşağa ən birinci növbədə çiy suyu içməyi öyrətmək lazımdır. Çiy suyu içmək. Onu öyrətməyən ana cinayət törədir övladına qarşı. Çiy su mütləq uşağa öyrətmək lazımdır. Bir çay qaşığından tutmuş, artıra, çiy su öyrətmək lazımdır. Çiy suyu ilə bərabər bir yaşdan sonra ana uşağa şirələr də verməlidir. Birinci növbədə sən deyən kimi yerli meyvələrin şirəsini vermək lazımdır. Yerli tərəvəzin şirəsini vermək lazımdır. Afrikadan gələn və yaxud da ki, nə bilim, Cənubi Amerikadan gələn qidalar bizim üçün, orqanizmimiz üçün yaddır. Biz ən yaxşı olardı ki, meşədə bitən meyvələrdən adam da yığa, gətirə, övladına verə. İndi bir bədbaxtçılıq, bir böyük faciə ondan ibarətdir ki, ağaçları deliblər narkoman. Narkoman. Davasız, dermansız meyvə vermir. Dərhal xəstəlik tutur onu. O insan nə təhər xəstəlik, dərman alışırsa, tutarım şəkərli diabet, kubik vurmayınca özünə neçə kubikdirsə, o da günü-gündən artırır doza. Kubik vurmayınca yemək yemir. Kubik vurur, sonra başlayır yeməyə. Tay tələsir ki, kubik vurmuşam, tələsir mənim yeməyimi verir. Mənim 8-ci xəstəliyim şəkərli diabet xəstəliyidir. Heç bir kubik azada geçəmədi. Hələlik 3 il idi cəmisi tutmuşdu məni. Həmlərlə ötüşürdüm. Sonra da o sadı oxuyandan sonra, kitabı oxuyandan, Nişinin kitabını oxuyandan sonra gördüm, bu çiy su hər şeyi həll edir də, şəkəri özü yaradır. Mən niyə gedib kubik vurmalıyam? Ondan sonra çiy su ilə hər şeyi tənzimlədim. Beləliklə də birinci növbədə çiy su dalıncan gəlir ən yaxşısı. Meyvə almadı, limondu, portağaldı, ondan sonra narıncıdır, zoğaldı, cavalıdır, desin, albalıdır. Rus dilində vişnə deyirlər, cəmaat deyirlər, vişnə deyər deyə durub, avucunun güc malı, albalı. Buna cəmaat arasında gilanar da deyirlər. Cəmaat ona gilanar deyir. Bəzi rayonlarda gilanar deyirlər. Bu cür meyvələr, sərəvəzlərdə isə kök birinci növbədə, kök. Çuğundur, xiyar,
Ondan sonra ıspanak, ondan sonra şüyüt, keşniş, yani dağ keşnişi deyirlər, bilmirəm, keşniş elə bir dənədir, o da öyle təbii keşnişdir. Bir də əkmə keşnişi var, onu keşniş deyirlər, o birisine dağ keşnişi deyirlər. Ümumiyyətlə, o pencər deyirlər, bizdə pis tərəflərdə pencər deyirlər, yəni göy-göyərti, yerdə bitən onlardır. Qazayağıdır, ondan sonra lalənin o biri var, narkotik maddə olan lalələr var. Böyük onlar onlar. Bir də var, zəmilərdə bitir, zərif lalələr var. Onlar çox dəyərli qidalardır. Onun həm göyü sırtə bitən də yaxşıdır. Həm də onun üsküdə olan dənələri ki var, onlar körpə vaxtı çox faydalı şeydir. Yani böyle bu cür olmalıdır. Bayaq dediğim kimi biz qidanı ana təbiyyətin süfrəsindən almalıyıq. Ancaq onda sağlam ola bilərik. Qidanın bir də düzülüş qaydası var. Analar bilmirlər onu. O nədir? Hər qidanın özünün həzm olma müddəti var, həzm olma müddəti. Məsələn, ət 4-5 saatda həzmə gedir. Su 10-15 dəqiqə həzmə gedir, ən gözəl qıda. Meyvə 30 dəqiqə həzmə gedir. Düyü xörəkləri 1 saat 20 dəqiqə həzmə gedir və s. Buna görə də qidanın düzülüşü qaydasını bilmək lazımdır. Necədir? Su içəndən 15 dəqiqə sonra sən istədiyin bir qidanı qəbul edə bilərsən. O da nə olsa yaxşıdır? Meyvə. Meyvədən 30 dəqiqə sonra ancaq qida qəbul eləmək olar. O da nə olsa yaxşıdır? Tərəvəz salatı. Tərəvəz salatı ilə bütün xörəkləri yemək olar. Amma bu xörəklə bu xörəyi yeyəndə çürümə başı verir, şılaq əmələ gəlir, insan başlayır kökəlməyə. Və xəstələnməyə. Ona görə də o düzülüş qaydasını mütləq bilmək lazımdır. Çiğ su, 15 dəqiqədən sonra meyvə, 30 dəqiqədən sonra tərəvə salatı ilə hər hansı bir qida. Salatla meyvədən başqa hər şeyi yemək olar. Tərəvə salatı ilə meyvələrdən başqa meyvəni heç nəyini qarışdırmaq olmaz. Meyvəni. Meyvə ancaq ayrıca yeməlidir. Hətta turş meyvə ilə şirin meyvəni də qarışdırmaq olmaz. Analar bunu bilmirlər. Şirə çəkəndə qarışdırmaq. Amma şirəsini çəkəndə və yaxud da ki, püre eləyəndə, püre deyiləndə Rusçan püredir, Azərbaycan dilində horra deyəndir. Horra şəklində salanda onların dördünü, beşini qarışdırmaq olar. İstər turş olsun, istər şirin. Amma ayrı-ayrılıqda yeyəndə limon yemisənsə, gərək mütləq yarım saat gözləyib, sonra alma yeyəsin. Və yaxud da alma yemisənsə, gərək yarım saat gözləyib, portakal yeyəsin. Bax belə. Bəs tərəvəzlərdə bu necədir qarışdırır? Tərəvəzlərdə qarışdır, nə qədər istəyirsən. Hansı tərəvəzi, hansı ilə istəyirsənsə, salat düzəl, 5-6 dənəsi qat bir-birinə, yedinə. Və yaxud da ayrı-ayrılıqda yeyin. Bunu yeyin, üstündən onu yeyin, onu salıva tərəvəzdə o yoxdur. Şoraba. Sonra duza qoyulmuş qidalar. Şəkərə qoyulmuş qidalar. Fayda əvəzinə zərər verir. Bunlar analar özlərini aldatmasınlar. Mən nə edirəm? O bayaq albalı dedim də. Albalını ən yaxşı vaxtıdır. Alıram, yığıram salafan torbalara, soyuducu yoxdur, soyuducunun bu sanasında düzürəm, ora indi də var, indi birazdan başlayıb yiyəcəyəm. Yəni səhərlər onu yiyəcəm. O yaxşıdır. Onun xüsusi soyuducuları var, onlar ancaq meyvə saxlamaq üçündür.
Bak onu alıp koysalar evlerine ve meyveyle doldursalar daha büyük fayda vermiş olarlar öz evlatlarına, özlerine, öz canlarına. Neyin ki mürebbeler vesaire. Yalan söyledim. Mürebbede hiçbir şey kalmayıp, ölüp gidip, canına 70 dereceden çok üstü değen her şey ölür gelir. Terkibinde vitamin kalmır. Bir de soyducu dediniz, o yadıma düştü. Suyu da soyducuda saklayıp dondurup sonra içmek lazım. Suyu o cür delemek olur. Müxtəlif variantlarını ben Möcüzəsi Möcüzə kitabında vermişim. O cür de olur. Laf belə kraftan su götür. O, iki damcı yod tök. Bir dilim de limonu. Sıx ora. İç. Kutardı git. Heç şey lazım değil. Heç soyuducuya koymak da lazım değil. Tabii ki en yakışısı bulak suydu ama şehir yerinde. Belki en yakışısı, en yakışısı o ana sütü olan kimi evet. Tabiatın verdiği bulak suyu, çeşme suyu o ayrı şey. O ayrı şeydi. Ona göre de en yakışı variant ben mesela görürdüm ki yodur. Hem yod gelir bedeni yod. Hem de limon gelir. İkisi birlikte su ile beraber. Onu ben məsləhət görürdüm. Ondan analar istifadə eləsinlər. Biri var, çıxasan ağacın budağının birini kəsəsən, sonra o birisini kəsəsən, sonra o birisini kəsəsən. Bir 100 dənə budaq var, 100 dənə budağı kəsəsən. Və sonra onlar yenə bitəcəklər. Amma sən əgər o ağacın kökünü kəsirsənsə dibdən, oradakı budakların hamısı birden quruyur. Xəstəlik də belədir. 10 dənə xəstəliyin olsun, onunda mən bir şeyini sağaldıram. Sağlam həyat tərzini. Mən 8 xəstəliyimi sağlam həyat tərzinin köməyinə. Durub demədim ki, bu bakteriyev xəstəliyidir, bu poliartritdir, bu şəkərli diabetdir, bu göz xəstəliyidir. Bu ürək damar xəstəliyidir, bu mədə bağırsaq. Mən onların hamısının kökünü kəsdim bir şeylə, sağlam həyat tərzi ilə. Buna görə də sağlam həyat tərzinin alternativi yoxdur, qızım. Neçə dənə xəstəlik desən, deyəcəm sağlam həyat tərzinin. Amma bu autizm sindromuna belə deyirlər ki, təkcə xəstəlik də demirlər, sindrom deyirlər. Yəni, bu bir fərqlilik kimi baxırlar bəzən ki, yəni... Yeməklə də sağalmır, ancaq ondan müəllimlər məşğul olmalıdırlar. Yəni, psixoloji bir məqamdır da bu. Yəni, buna sizin münasibətiniz necədir? Yeməklə uşağı düzgün yeməyi yönləndirərək bunun simptomlarını aradan qaldırmaq olar mı? Əgər uşaq ana bətnində və yaxud da ki, doğuş zamanı və yaxud da ki, sonra bir travma almayıbsa, zədə almayıbsa, tutalım beynində, nə bilmətəli. Əgər sonradan, tutalım bir-iki ildən sonra xəstələnibsə, gətir onu sağaldım. Hamının gözünün qabağında gətir sağaldım. Mən, amma əgər xəstəlik sonradan yaranıbsa, mən onu sağalda bilərəm. Əgər zədələnibsə, hansı bir beyin travması alıbsa və s. Mən onu sağalda bilmirəm. Mağazalarda o süni qidalar çoxaldığına görə. O ölü qidalar çoxdur. Özdə reklamı da güclüdür onların. Bir də dərmanların reklamı çox güclüdür. Ona görə də xəstəliklər günü-gündən artır. Bu bir. İkinci, müharibələr, sınaqlar, zaten ozon dəliyinin yenə işlənməsi, yerdən göyə qalxan o zəhərlər, onlar hamısı artıb. O cür ki, xəstəliklər də çoxalır, get-gedə çoxalır. Bir də ki, bayaq ağıllı fikir söylədi qızım. Deyir ki, öz fiqurlarını gözləmək üçün uşağa süd vermirlər. Bu cinayətkar anadır. Bu ana cinayətkardır. O ana egoist anadır. O ana heç dünyaya evlad gətir, o çıxacaq qarşısına onun. O evlad onun heç evlad olmayacaq.
Ona övlad, yaxşı övlad olmayacak o adam. O çıkacak onun karşısına. O günah işledi. Necə yani? İndi bıçağla doğurlar hamısı. Kesir ameliyatını. Özlerine əziyyət vermək istəmirlər, ağrı çək. Ağrı çəkmək istəmirsənsə, düzgün qidalan, çoxlu hərəkət elə, get sakit. Dediniz ki, şlaqlar yığılır da bədəndə. Onlardan bədənin təmizlənməsi, bu zihninin açılmasıdır, qavramasının inkişafıdır. Uşaq danışa bilmir, amma 5 yaşı var. Nitqinin inkişafına təsir edə bilərmi? O ağır metallar ölü qidalardadır. Daş necə əmələ gəlir daş? Daş əsasən əmələ gəlir ölü kalsiumla. Kalsium. Kalsium olmasa bizim sümüklərimiz yaşamaz. Kalsium sümüklərin qidasıdır. Amma biri var ölü kalsium, üzvü kalsium. Bir de var qeyri üzvü kalsium. O cümlədən kalium həmçinin. Və onlardan ölü qidalardan kırda kristallar yaranır. Kristallar. O kristallar gelir birbirinə bitişirlər. Yağlar olur, zatlar olur. Onlar bitişdirirlər birbirlərinə. Bitişəndən sonra gördüm bir oldu iki kristal yapışdı birbirinə. Sonra üçü elə öp də tökülür onların üstünə şlifovka deyirlər, şlifovka. Cilalanma. Cilalanma gelir görsən qəşək daşlar. Ben onlar klinikaya getirmişdim. Baş həkim məni apardı, o daşları göstərdi. Elə gözəl daşlar var orada. Elə gözəl yaraşıqlı daşlar var. Hamısı bunlar insan bədəninden çıxmış daşlardır. Adam baxdıqca baxmaq istəyir. Elə onu götür mirvaradı ilə, as boynuna gəlc olsun onlar. Bu da demək istəyirəm, yəni bu metallar da həmçinin. Metallar əvvəla indiki çiğ sularda olur çoxsu. Ona görə də gərək qoyasan çökə, ondan sonra üst hissəsini istifadə edəcəm, dibini atasan gedə. Bu bir. İkincisi bişmiş qidaları qəbul eləməyəsən. Dəmləmələr olmalıdır, dəmləmələr, dəmləmə xörəklər. Dəmləmə xörəklər nədir? Məsəl üçün, mən yeyirəm dəmləmə doğğa, dəmləmə borş, dəmləmə dolma, ət yoxdur orada. Orada var düyüdü, ondan sonra o balaca lobyalar var, maş deyirlər. Odu, sonra kartofdu, köktü, göğərtidi, soğan, sarımsaq və s. Onları mən qoymuram bişsin. Onlar yarım çiğ. Tutalım, greçka başaq, qara başaq deməkdir Azərbaycan dilində. O greçka 2 saat suda qalandan sonra belə çiğ suda olur. Şişir, olur, pişmiş kimi, tamı da həmən tamdır, gözəl tamdır. Onun niyə o cür sən aparıb pişirəsən? Yəni, mümkündür. Təhsə, hamı ləzzət axtarır. Görürəm ki, bir-biri ilə telefonla danışırlar, o ona resept deyir, bu buna resept deyir. Mənim yolum. Bir də D vitaminini soruşmaq istəyirdim sizdən. D vitaminini biz nələrdən ala bilərik? D vitamini qidalarda az olan vitamindir. Olur yumurtada, çiğ yumurtada olur. Çiğ yumurtada olur. Ondan sonra ama onun əsas D vitamininin mənbəyi günəş işığıdır. Günəş işığı. Ən zəngin olan qida günəş işığıdır. Ümumiyyətlə, günəş işığı olmayan, qəbul eləməyən adam elə bir ki, heç bir faydalı qıda qəbul eləmir. Günəş işığında D vitamini kifayət qədər var.
Ben Naracan'ı tanıyorum da. Geleceğim, şaftallar yetişende geleceğim oraya. Orada her seher ben 6'da uyanacağım. 6'da uyanandan sonra gün çıkan kimi gün hara düşürse orada öz çarpayımı kururam. Kururam orada. Ve başlayacağım 5 dakikadan. 5 dakika kabak taraf, 5 dakika arka taraf. Bir tane alt tumanıyla ben onda güneş ışığı kabul edirim. Sabah 6 dakika kabak taraf, 6 dakika arka taraf. Ve gelip çıkacağım 30 dakikaya. 30 dakikadan sonra, 30 dakikadan sonra başlayacağım yenmeye. 1 dakika, 1 dakika yenirim. Geleceğim, dayanacağım 15'te. 15'ten daha düşmürüm aşağı. 15 dakika kabak taraf, 15 dakika arka taraf. Bu benim bir illik, bir il bəs eləyir mənə. Çok sağ olun, mənə bugün vaxtınızı ayırdınız. Suallarıma cevap verdiğiniz için çok sağ olun. Çok memnun oldum sizi tanımağıma. Ben çok sevinirim ki, Azerbaycan'da uşaqların sağlamlığı ilə məşğul olan, özü de belə zərif kalan, ince kalan bir gözəl xanım var. Ben çok sevinirim. Ve benden asılı nedirsə, ben həmişə kömək eləməyə hazıram. İstəsəniz gəlib orada valideynlərin karşısında çıxış verə bilərəm. İntihasır bu olandan sonra mənim gəlməyimə ehtiyac yoxdur. Ona görə də mən sənin o xeyirxah işlərlə məşğul olduğun üçün xoşbəxt ailə düsturu gənc qızlar və oğlanlar üçün Bələdçi adlı kitabımı hədiyə olaraq sənə bağışlamaq istəyirəm. Çünki sən çox xeyirxah işlə məşğulsun və o işdə davam elə, Allah sənə köməyin olsun. Oh,